Bu cərrahiyyə şöbəsinin, yəni cərrahi otaq əsas, şöbə böyükdür. Müxtəlif avadanlıqlar burada var. Cərrahiyyə stoludur. Burada iskustin ventilyasiya, lörki. Başqa bir avadanlıqlar hamısı burada, o siyahi alınmış avadanlıqlar burada yerləşir. Və bunu gəlib rahat baxıb getmək olardı və yaxud bizdən məlumat almaq olardı. Yəni belə. Təsəvvür edin ki, bu avadanlıqların hamısını biz burada artıq buranı cərrahiyyə şöbəsini bir depo kimi, bir təsərrüfat məqsədləri üçün istifadə edirik. Yəni sahibkarın düşdüyü vəziyyət. Yəni bahalı avadanlıqdır. Yəni bunun 30-40 min ən azı dəyəri var vaxtında alındığı vaxt. İndi bəlkə də bilmirəm bəzi. Ancaq görürsüz müxtəlif məqsədlər üçün istifadə olunur. Yəni təsərrüfat. Nazim bəy Dəmirli öz Facebook hesabında ona aid Loqmed klinikasında 100 minlərlə manatla ölçülən sərmayə qoyduğu cərrahiyyə şöbəsinə lisenziyanı bərpa etmək üçün Mikayil Cabbarov və onun rəhbərliyi altında olan qurumlara müraciətlər ünvanladığını və onun vergi borcu olduğu əsas gətirilərək bu borc ödənildikdən sonra lisenziyanın bərpa olunacağı cavab aldığını, daha sonra şişirdilmiş vergi borcunu ödəmək üçün iş saatı bitdikdən 1 saat sonra 4 nəfər məmurun siyahıya alınmış əmlaka baxış keçirmək üçün gəldiyini, daha sonra bununla bağlı problemlər yaşadığını bildirən paylaşım etmişdi. Hadisənin təfərrüatları, hansı səbəbdən belə bir çətinliklə üzləşdiyi barədə Nazim bəy Dəmirli kanalımıza geniş müsahibə verib. Müsahibəni olduğu kimi sizlərə təqdim edirik. İşin mahiyyəti ondan ibarətdir ki, bildiyiniz kimi mən 2003-cü ildə mənim ailəmə məxsus, mənim özümə məxsus klinika fəaliyyət göstərir, Loqmed klinikası və bu klinikanın 2013-cü ildə lisenziyasına məhdudiyyət gətiriblər. Cərrahiyyə şöbəsini, yəni stasionarı ləğv ediblər. Yəni lisenziyanı uzatmayıblar. Baxmayaraq ki, bizim ümumi tibbi fəaliyyətə lisenziyamız var, ancaq 100 min manatlarla ölçülən avadanlıqlar vaxtilə sərmayə qoyduğum, bank kreditləri vasitəsilə, öz resurslarım vasitəsilə bir sahibkar olaraq qoyduğum vəsait mənə səmərə vermir. Nəticə itibarilə mən mənfəətə çıxa bilmirəm. Nəticə itibarilə işçilərin maaşını artıra bilmirəm və təbii ki, bu proses Azərbaycanda olan ümumi inhisarçılığın problemidir. Çünki məmur sahibkarlığı müxtəlif klinika sahibləri həm də Səhiyyə Nazirliyi vasitəsilə bu işləri həyata keçirirlər ki, cərrahiyyə şöbələrini bağlayırlar, ginekologiyanı bağlayırlar, deyək ki, doğum imkanlarını, doğum deyək ki, şöbələrini bağlayırlar. Harda-harda ki, mənfəətli, gəlirli işləmək mümkündür, onları bağlayırlar. Yəni, inzibati yollarla məhdudlaşdırılır və mən buna etiraz olaraq dəfələrlə müraciətlər eləmişəm. Eyni zamanda onu qeyd edim ki, 2010-cu ildə bu klinikanın rəhbərini həbs etdilər. Güya vergi borcları var deyən, vergi borcu adı yox idi. Sadəcə audit departamenti gəlib haqq istəyib, 30 min manat. Bunlar verməyiblər, buradakı işçilər, təbii ki, qanunsuz istədiklərinə görə. Onlar da müxtəlif yoxlamalar aparıb adını belə qoyublar. Ancaq kökündə duran məsələ mənim seçkidən geri çəkilməyimi istəməkləri idi. Yəni Vergilər Nazirliyinin rəhbərliyi Fazil Məmmədov səviyyəsində, çünki Qədəbəyin kuratoru o idi, dırnaqarası kuratoru və mən 75% reytingim ola-ola həmin dairənin təmsilçisi olmuşam 2005-2010-cu ildə millət vəkili olaraq. Mənim yerimə Yeni Azərbaycan Partiyasının 91-lərdən olan Rafiq Məmməd Həsanovu Gədəbəydən Gədəbəy Tovuz dairəsinə dırnaqarası atdılar və siyahı ilə onu təyin etmək cəhdi var idi. Mən də təbii ki, insanlar məndən tələb edirlər seçkidə iştirak eləmək təşəbbüs qrupu var idi. Beləliklə, mənə təzyiq etmək üçün klinikanın rəhbərini həbs etdilər. Və mən bir müddətdən sonra baxdım ki, onsuz da seçki Azərbaycanda bilirsiniz nə cür baş verir. O dırnaqarası mandat paylamaqdır. Və mən seçkidən yəni hakimiyyətə güzəşt edərək dedim ki, tamam, kim istəyirsiniz onu təyin edən, nə fərqi var ki? Onsuz da deputatların bir səlahiyyəti yox, biz həmin fəaliyyətimizi davam etdiririk. Nəysə, yəni bu silsilə olaraq mənə olan təzyiqlərdən biridir və 2013-dən də məhdudiyyət gətirdiklərinə görə lisenziyalara və bu həbsdən sonra da təbii ki, işçiləri ixtisar etmək məcburiyyətində qalmaq üçün biz məhdud fəaliyyətlə, məhdud olaraq fəaliyyətimizi məhdudlaşdırdığına görə
deyək ki, klinika yarımçıq fəaliyyət göstərir. Və mən bir neçə ildir davamlı olaraq Səhiyyə Nazirliyinə, o cümlədən sonunda siz bilirsiniz ki, mənim müraciətlərim əsasında əsas olaraq lisenziyalara məhdudiyyət, yəni 5 illik məhdudiyyətlər aradan qaldırıldı, ömürlük verilməyə başlandı. Ölkə başçısının fərmanına uyğun olaraq və İqtisadiyyat Nazirliyinin yanında bu lisenziyalar verilməyə başladı. Həmişə mən bunun lobbiçiliyini aparmışam, həmişə bunu təbliğ eləmişəm ki, dünyada bu belədir, bizdə niyə olmamalıdır? Nəticə itibarilə ondan sonra da mən müraciət edirəm İqtisadiyyat Nazirliyinin rəhbər şəxslərinə ki, bəs lisenziya bərpa olunsun, biz fəaliyyətimizi davam etdirək. Və buna heç bir cavab verilmir, deyirlər ki, vergi borçları olanı, bizim də vergi borcumuz yoxdur, Dövlət Sosial Müdafiə Fonduna borcumuz yaranıb o zamandan 12 min manat və bunun da peniyaları artıraraq, cərmələri artıraraq 20 mindən yuxarı ediblər. 20 mindən yuxarı vergi borcu olanlara, indi DSMF-ə keçdiyinə görə vergilər xidmətinin tərkibinə, vergilər xidməti də hesablaşma hesabına məhdudiyyət qoyurlar, sərəncam qoyurlar. Şirkət, yəni klinika və yaxud digər şirkətlə bu Azərbaycanda örnək olduğuna bunu mu ictimailəşdirəm? Təkcə mənim problemim yox. Yüzlərlə, minlərlə belə şirkətlər var. Ki, hansı ki, Dövlət Sosial Müdafiə Fonduna, siz bilirsiniz, Dövlət Sosial Müdafiə Fondunun keçmiş rəhbəri indi həbsdədir. Bizim hesabatlar əl gəzdirilib ola bilər, problemlər yaşanıb. Çünki ödədiyimiz vəsaitlər şəxsi hesablarda görünmür və bir borc kimi görsənir. Yəni, bütün əksər müəssisələrdə bir belədir. Və biz də bunu aydınlaşdırmaq üçün, təbii ki, məhkəmə prosesi davam edir. Və Lokal Gəlirlər Departamentinin, Vergilər Xidmətinin, onun departamentinin iddiası əsasında Komersiya Məhkəməsi baxıb 1-2 ay bundan qabaq və bizim vəsadətlərimizi, yəni bu yoxlama ilə bağlı, Dövlət Sosial Müdafiə Fondunda olan maxinasiyalarla bağlı olan rəhbərliyinin, deyək ki, şirkətlərin başına gətirdiyi oyunlara nəzarəti biz də bilməyimiz üçün biz bunu haqqımız var. Və vəsadətlərimiz heç biri təmin olunmuyub və Komersiya Məhkəməsi qərar qəbul edib ki, bizim siyahıya alınmış əmlakımız, hansı ki, həmin cərrahiyyə şöbəsində istifadə edilməyən 100 min manatlarla dəyəri ölçülən həmin əmlaklar siyahıya alınıb. Və biz istirahətdən qayıtdıqdan sonra görürük ki, Nizami Rayon İcra və Probasiya şöbəsindən bir bildiriş gəlib ki, 5 gün ərzində könüllü olaraq icra məhkəmə qərarını icra etməsəniz, belə məcbur icra olunacaq. Təbii ki, biz o zaman xəbərimiz olub ki, belə bir qətnamə var. Qətnamə üçün müraciət etmişik Komersiya Məhkəməsinə və qanunla onun həmin gün verməli idilər, verməyiblər və 15 gün ərzində verəcəklərini deyirlər. Və indi biz bunu almalıyıq ki, öz hüququmuzdan istifadə edib apellyasiya şikayəti verək. Təbii ki, apellyasiya şikayətində bizi məhkəmə qane etməsə və yaxud da o tərəfi, qarşı tərəfi qane etməsə, kasasa şikayəti var. Yəni, bu prosesləri biz keçməmiş, tez-tələsik, dünən iş vaxtından kənar vaxt, saat 6-nı keçmiş zaman, klinika saat 8-dən saat 17-yə qədər əslində işləyir. Bir saat işçilər öz daxili işlərini, deyək ki, hesabatlarını həll eləmək üçün ola bilər qalırlar, yəni öz işlərini yerinə yetirmək üçün. Saat 6-dan sonra gəliblər və 4 nəfər yekəpər insanlar, 2 nəfər qız uşağının burada, yəni biri də onlardan hamilədir. Yəni stres yaşadıblar. Və sonra da onlar mənə zəng ediblər ki, bəs Nazim bəy, biz baxış keçirmək istəyirik. Təbii ki, icra haqqında qanunda, o cümlədən məhkəmə qərarında siyahıya alınmış əmlaka baxış keçirilə bilər. Ancaq bu iş vaxtı və bizlə razılaşdırılmış zaman iş ahəngini pozmamaq üçün. Deməli, bunların niyyəti, mən telefonla danışanda belə təhdid yolundan mənə hətta biz sabah iş vaxtı gələrik, zərər yoxdur, siz bizə sərarət yaratmırsınızsa, baxarsınız, görərsiniz. Belə bir ifadələrlə belə bir təhdid yolu seçdilər. Təbii ki, mən dünən bunu ictimailəşdirdim və vəkilə də təlimat verdim, şikayət versin onların hərəkətlərindən. Bütün bunların fonunda mən hesab edirəm ki, minlərlə, yüz minlərlə insanlar icra məmurlarının əlində əsir yesir qalıblar. Əllərində qətnamələr olanlar, icra vərəqəli olanlar, həm kompensasiya almalı olanlar ala bilmirlər, aliment almalı olanlar ala bilmirlər və icra məmuru birdən-birə 5 gün deyək ki, könüllü mənə şey yazır, əsassız olaraq bilir ki, apellyasiya şikayəti olmalıdır, kassasiya şikayəti olmalıdır. Bunları hüquqşünas olaraq bilirlər. Və bilirlər ki, biz də bu qətnaməni almaq üçün
müraciət etmişik Kommersiya Məhkəməsinə. Bütün bunları bilərək, həm də məni tanıdıqlarına görə, məqsədləri o belə-belə bir təzyiq mexanizmi düşünüblər. Kimsə düşünübsə, çox səhv yoldadır. Mən məhkəmə qərarlarına da hörmətlə yanaşıram. Təbii ki, o zaman ki, o məhkəmə qərarı qanunlu qüvvəsinə minmiş olsun. Yəni, prosedurların hamısı keçmiş olsun. Yoxsa bizim xəbərimiz olmadan vaxtını ötürmüş kimi göstəriblər. Bəlkə o göndərməyiblər bizə həmin qətnamənin surətini. Biz də almamışıq. Və təbii ki, bu məhkəmə araşdırması mövzusudur. Hesab edirəm ki, bu sahibkarlığa, real sahibkarlığa, müxtəlif sahələri tənqid etdiyim kimi mənə bir təzyiq cəhdidir və bu təzyiq cəhdini mən şiddətlə qınayıram və hesab edirəm ki, cənab prezident, İqtisadiyyat Naziri, o cümlədən Ədliyyə Nazirliyi bu hallara həm də məhkəmənin rəhbərliyi açıqlıq gətirməlidirlər və tapşırıq verməlidirlər ki, doğrudan da bu məsələlər aydınlaşsın. Çünki dediyim kimi, dövlət şirkətlərinin və digərlərinin milyonlarla, 100 milyonlarla, 10 milyonlarla olan borçları deyək ki, alınmır, icra olunmur. Bir nizam intizamlı bir sahibkarın, hansı ki, məni Azərbaycanda hər kəs tanıyır və bizim elə bir məhkəmə qərarını icra eləməmək bir niyyətimiz də yoxdur. Sadəcə bu ajatajı yaratmaq, iş ahəngini pozmaq, yəni belə bir sosial obyektə basqın təşkil eləmək və qüvvət göstərmək niyyəti, mən hesab edirəm ki, həmin o qara niyyətli məmurların, deyək ki, hər hansı mənim çıxışımdan xoşu gəlməyən kiminsə bir niyyətidir. Və bu hadisə mənim Baku Stil Kompani deyilən şirkətlə uzun müddət çəkişməmdə də bu belə baş vermişdi. O zaman da müəssisənin kredit borcuna görə mənə təzyiq niyyətləri olmuşdu. Təbii ki, biz bunların altından çox normal çıxdıq və hesab edirəm ki, Azərbaycan ictimaiyyəti də belə məsələlərə reaksiya verməlidir. Mən öz problemimi ona görə ictimailəşdirirəm ki, belə analoji problemlər yüz minlərlə sahibkarın başına gəlir. Hökumət, dövlət orqanları, hər hansı bir cəriməni, pandemiya ilə olan cəriməni, polis protokol yazır, vətəndaşı saxlayır, onu ödəməyə məcbur edir. Ancaq yüz minlərlə məhkəmə qərarları icra olunmur. Eyni zamanda mənim şikayət vermək hüququm ola və bu demək qanunu qüvvəyə minmiş qətnamə, yəni normalda olmaya və mənim klinikamı nüfuzdan salmaq, antireklam eləmək və bilirlər ki, mən bunu ictimailəşdirəcəm və bu bizim onların öz dünyasında bir fikirləşdirlər ki, mənim nüfuzuma xələl gətirəcək. Əsla belə deyil. Mənim əmlakım olmasa da, bu klinikam olmasa da belə, mən bu tipli iqtisadi proseslərdən, siyasi proseslərdən təbii ki, çəkinən deyiləm. Deməli, bugün vəkil səhər-səhər onların haqqında şikayət vermək haqqında niyyətimizi deyib, mənim mövqeyimi çatdırıb və deyib ki, Nazim müəllim özü gələcək saat 10-da klinikaya gəlin, baxış keçirin. Və bugünə gəlməyiblər, bu sahada birin yarısıdır. Mən gözləyirdim ki, gəlsinlər görəm hansı argumentlərlə, dünən niyə belə danışırlar. Mən buna aydınlıq gətirmək istədim və təəssüf ki, gəlmədilər. Ola bilər ki, elektrik enerjisi kəsilib Nizami rayonunda, bütün müəssisələrdə. Çünki evdə də bizdə kəsilmişdi. Siz şahidi oldunuz, getdim, mən banka getmişdim, bankda da elektrik enerjisi yox idi. Ümumiyyətən, klinikada hal-hazırda elektrik enerjisi yoxdur və Qarabağ dağlı kənd təşkil edən, reklam edən hökumət Bakının mərkəzində, mərkəzi rayonların birində yüzlərlə müəssisələri, minlərlə, on minlərlə, yüz minlərlə vətəndaşı işıqsız qoyub. Təşəkkür edirəm ki, bu belə, siz bunun şahidi oldunuz, gördünüz ki, belə bir prosedirisi də biz yaşayırıq. Yəni, sahibkar necə işləsin? Sahibkar xərcləri var. İşçilər çıxır, gəlirlər, xəstələr vaxt itirirlər, gəlirlər. Təbii ki, generatorımız var, işə salırıq, ancaq bu belə çıxış yolu deyil ki. Təminatlı bir elektrik enerjisi verməyən hökumət 100 milyardlarla deyək ki, umumi gəliri olan, yəni umumi bu illər ərzində və milyardlarla dollar vəsait elektrik təchizatına, su elektrik stansiyalarını, istirik elektrik stansiyalarını xərcləyən hökumətin həqiqətən də Bakı şəhərində belə problemlər yaşatması vətəndaşa təbii ki, utancdır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.